Salam əziz şagirdlər. Bugün 5-ci sinif dərsliyindən 8-ci bölməyə başlamış olmalısınız. İlin son bölməsidir. Gəlin onun izahına baxaq. Görə biz bu bölmə ərzində nələri keçəcəyik. Deməli, bu bölmə statistika və məlumatların təsvirindən danışır. O ki, xəbərlərdə, qəzetlərdə görürsünüz iri cədvəllər, diaqramlar, nə bilim, bu xətlər, bar qraflar, cədvəllər. Bunların hər birini biz bu bölmədə öyrənəcəyik və riyaziyyatda çox vacib yeri olan ədədi orta anlayışında siz bu bölmədə öyrənəcəksiniz. Aşağı siniflərdən düzdür. Cədvəllər haqqında, diaqramlar haqqında məlumat öyrənmişsiniz, amma bu bölmədə həmin məlumatları daha da möhkəmləndirəcəyik. Gəlin başlayaq. Birinci səhifə 86-dan başlayacağıq. İlkin yoxlamadan. Sonra hissə çalışacağım ki, bütün izahlarını verim. Yaxşı, başlayaq məsələmizə. Bizə deyir ki, dairəvi diaqramda bir binadakı mənzillər haqqında məlumat verilib. Burada binada cəmi 40 mənzil olduğunu bilərək suallara cavab verin. Diaqramı gəlin birinci baxaq. Nə görürük? Bir otaqlı bütün mənzillərin 10-da biridir. 2 otaqlı 5-də 2-sidir. 4 otaqlı 5-də 1-dir. Bu da 10-da 3-üdür. Yerlərin səhvlərini üzrlü sayın. İndi deyir ki, A variantı. Binada da cəmi, bax bizim əsas məlumatımız cəmdir. Cəmi, yəni bu diaqram bütövlükdə 40-ı təşkil edir. Bizə deyir ki, neçə otaqlı mənzillərin sayı ən çoxdur. Gəlin dairədən baxaq. Görürük ki, burada 3 otaqlıya daha böyük yer verilib də. Nə qədərdir? 5-də 2. Deməli bizim 3 otaqlımız, 3 otaq, qısa yazaq, 3 otaq. Aha. 40-ın 5-də 2 hissəsini tapacağıq. 40 vurulsun 5-də 2. Hissəsinə görə ədədin hissəsində necə tapırdıq? Aşağıya bölürdük 8 dəfə. 8, 2, 16. Deməli, ən çox 16-dır. Yəni 3 otaqlı mənzillərin sayı bu qədərdir. Sonra B variantı. A variantın cavabı oldu. Deməli, 16. B variantı. 2 otaqlı mənzillərin sayı 1 otaqlı mənzillərin sayından nə qədər çoxdur? Gəlin, indi bu A variantı idi. B variantı üçün 2 otaqlı mənzilləri tapaq. 2 otaq. Deməli, 2 otaqlı nə qədər hissədir? 10-da 3. 40-ın 10-da 3-ünü tapsaq, 40 vurulsun 10-da 3. İxtisar getsə 1 dəfə, 4 dəfə. 4 üçün 12 dənə. İndi gəldik, bizə nə deyir? 1 otaqlı mənzil. Yazırıq 1 otaq. 40 vurulsun. 1 otaqlıya nə qədər hissə ayrılıbdır? 10-da 1. 40 vurulsun 10-da 1. İxtisar gedəndə 4. Deməli, bizə deyir, bu bundan nə qədər çoxdur? 12-dən də 4-ünü çıxırıq. 8 dənə daha çoxdur. Yəni 8 ev, 2 otaqlı daha çoxdur. 8. Üçüncü sual, yəni C variantı. Bizə deyir ki, 4 otaqlı mənzillərin 4-də 1 hissəsi satılıb, satılmayan neçə 4 otaqlı mənzil qalıb? 4 otaqlıya nə qədər yer ayırıb? 5-də 1. 40-ın 5-də 1-ini tapırıq. Getdi, qaldı 8. Deməli, ümumi 8 dənə 4 otaq mənzilimiz var. Bizə deyir ki, 4 otaqlı mənzillərin 4-də 1-i satılıb. Bu elə bir ki, ümumi 4 otaqlıdır. Bax, 4 otaq. Elə 4 otaq. İndi bunun da 4-də 1-i satılıb. Gəlin 8-in 4-də 1-ini sataq bizdə. İkisi. İndi 8 bina getdi. Minus qoyuram ki, yəni satıldı. 8 binanın ikisi gedəndə yerdə qalacaq 6 dənə evimiz. Cavab oldu 6. Neçə mənzildə otaqların sayı 2-dən çoxdur? Gəlin baxaq, baxın. 2-dən çox olması üçün ya 3 otaqlıymış, D variantı üçün, ya da 4 otaqlıymış. 3 otaqlını tapdıq bəyək 5-də 2, yəni 16. 4 otaqlını da tapdıq bəyək 5-də 1, yəni 8 dənə də buradan tapdıq. 16 ilə 8-i toplayanda 24 edər. D variantı da oldu 24. Keçək ikinci suala. Birinci sual diaqram idi. İkinci sual deməli xətti diaqramdır. Aha. Deyir ki, xətti diaqramda 6 il ərzində fabrikdə neçə cüt ayaqqabı istehsal olunduğu barədə məlumat verilib. Nə gözəl. Hansı ildə ən az sayda ayaqqabı istehsal edilmişdir? A variantı. Baxın, xətti diaqramın bu dairəvi diaqramdan fərqi ondadır ki, hər şey açıqca görsənir. Yəni, istənilən bir ili gedib xəttə tutuşturduqda biz orada rahatlıqla məlumatı oxuya bilirik. Yəni, baxan kimi bilirsən ki, burada nə qədər satılıbdır və ya nə qədər istehsal olunub. Hamısı daha rahat görsənir. İndi bizə nə deyir? Ən az sayda. Təbii ki, ən az sayda isə biz baxmalıyıq. Xəttin çıxıntısı ən az sayda hardadır? Ən az sayda görürəm ki, 2021-ci ildədir.
Ən az sayda deyir və neçənci? Ən az sayda onda deməli 2021-ci ildə satılıb. 2021. Bizə ili soruşur. Neçədən olduğunu soruşur. Soruşsa təbii ki, gətirirəm xətti baxıram. Aha, 26.000 ayaqqabı satılıb. B variantı. Hansı illərdə eyni sayda ayaqqabı istehsal olunub? Baxın, harda diaqram eyni yerlərdən keçib? Fikir verin. Görürsünüz, 2019 və 2020-ci ildə diaqram eyni yerdən neçə min? 29.000. Belə yazırıq. 2019 tirə qoyuram, birbaşa yazıram. 2020. Neçə cüt ayaqqabı satılıb? 29.000. C variantı. 2022-ci ildə ayaqqabı istehsalı 2017-ci ilə müqayisədə artıb yoxsa azalıb və nə qədər soruşur? Gəlin baxaq, 2022-də nə qədər olub satış? Yazaq, qeyd edək. 2022 nə qədər olub? 28.000. 28.000. Gəlin minin yerinə də K deyək də. Elə bir ki, bir də 2017-də soruşur. 2017-də görürsünüz harda dayanıbdı? 27-də. 2017-də də 27K satılıb. İndi bizə deyir ki, cavab üçün artıb yoxsa azalıb? Deməli 2022-də, bizə 2022-ni soruşur deyə. 2022-də artıbdı. Artıb. Və neçə min? Deməli 1K, yəni 1000 də elə bir ki 1000 ayaqqabı artım olub. Bunu da buraya yazaq. Artıb 1000 qədər artım olub. 6 ildə fabrikada cəm neçə cüt ayaqqabı istehsal olunub. Bunun üçün də biz hər bir ilin ayrıca məlumatını yazmalıyıq və toplamalıyıq. Deməli 2017-də 27.000. Üstə gəl. 2018-də 28.000. Üstə gəl. 2019-da 29.000. 2020-də də 29'du. Yəni 2-dən 29. Üstə gəlinsin. Sonra 2021-də düşüb olub 26'ya. 2022-də təzədən qalxıb olub 28.000-ə. Üstə gəl 28. Bunun cəmləməyini də sizə tapşırıram. Bərabər neçə edirsə cavab da o edir. İkinci sual da bitdi. Gəldi üçüncü sual. Bizə deyir ki, sütunlu diaqramda təsərrüfatda bir ildə tədarük edilən dənli bitkilər haqqında məlumat verilib. Aha, məlumat əsasən suallara cavab verin. Baxın, bu şəkildədir cədvəlimiz. Bu da sütunlu diaqramdır. Biz diaqramın 3 növünü görmüş olduq bu ilkin yoxlamada. Bu da rahatdır. Bunun da cədvəldən, bu diaqramdan daha rahatıdır ki, burada da məlumatlar konkret şəkildə gözümüzün qabağında görsənilir. Yaxşı. İndi, hansı dənli bitki ən az tədarük edilir? Ən az tədarük edilənin xətti böyük olar, balaca olar. Təbii ki də az olar da, düzdürmü? İndi bizə deyir ən az saydı. Ən az baxıram ki, darıymış. A variantı darı olmuş oldu. Və bizə deyir ki, neçə ton? Neçə tondur? Görürəm ki, 10 ton istehsal edilib və darı. Adını yazırıq, darı. B variantı ən çox hansı dənli bitki tədarük edilib? Neçə ton? B variantı ən çox hansıdır? Ən çox 40'dır da, düzdürmü? Bunun adı nədir? Buğda. B variantı buğda və neçə ton? 40 ton. Bu da 10 ton idi darı. C deməli burada yazaq buğda. Mənim yerim yoxdur. Buradan çox çıxılır, ayrıblar. Aha, neçə ton? 40 ton. Tədarük edilən buğda qarğıdalda neçə ton çoxdur? Baxaq. C variantı. Buğda neçə ton tədarük edilib? 40, düzdürmü? 40 ton. Qarğıdalı neçə ton? Qarğıdalı da gəlib harda durub? 20 ton. Təbii ki 40'dan 20 çıxanda 20 ton daha çox tədarük edilib. C variantı 20. D variantı təqribən neçə ton arpa tədarük edilib? Baxın, arpa 30 çox cüzi keçibdir. Biz fikirləşəndə ki 30 ilə 40'ın arasında 10 vahid fərq var. Biz buna hardasa 32 deyə bilərik. Çünki bura biz 10 dənə xət yerləşdirməliyik də. Bunu 32 olaraq, indi məndə kitab yoxdur, tam dəqiq deyə bilmirəm. 31-32 deyə bilərik. Hətta 31.500 bu cür deyə bilərik. Təqribidir deyə gözə yarı. Amma 32'ni keçməz artıq. 31 yarım, 32. Belə deyək də. 31.500, 31 ton 500. Vergül 32 ton arası demək olar. Bu aralıqda istənilən bir ədədi deyə bilərik. E variantı təsərrüfatda təqribən neçə ton dənli bitki
Hə, bizə dənli bitkilərin, yəni hamısının cəmini soruşur. İndi biz hamısını toplamalıyıq Y variantında. Y-də də düzdür, hə. İndi arpa nə qədər idi? Arpaya biz təqribən gəlin 32 deyək də, eybi yoxdur. Ya 31, 32 deməliyik. 32. Buğda konkret 40-dır, görsənir. Darı konkret 10-dur, görsənir. Bir də qarğıdalı konkret 20-dir, bu da görsənir. 20, 30, 70, 70-in üstünə 32 gələndə 102 edər. Təqribi işarəmizi qoyaq. 102 ton. Çünki biz arpanın qiymətini tam görmürük. Elə 31 də demək olarmış, amma o qədər çox qalxmayıb da. Yaxşı, bu da belə. Aha, buradan yeni dərs başlayır. Qoy görün burada neçə dənə sualdır. Ha, yox, burada suallar çoxdur. 86 idi bu. Bu 87'dir. Yaxşı, gəlin ədəd ortanın da izahını verim. Video çox qısa oldu. Deməli, səhifə keçdik buradan 87-yə. Deməli, ədəd orta anlayışı nədir? Ədədi orta. Ədədi orta istənilən kəmiyyətlərin cəminin onların saya bölünməsidir. Məsələn, siz 5 nəfər şagirdin yaşlarının ədədi ortasını tapmaq istəyirsiniz. Həmin o 5 nəfərin yaşlarını cəmləyirsiniz və nəticəni bölürsünüz 5-ə. Məsələn, yazıram belə bir şey. Yazıram 10, 11, 12, 13. Tutalım ki, bu 5 nəfərin yaşları, 4 nəfərin yaşlarıdır. Hə, mən ədədi ortanı tapmaq üçün yazıram ə.o, qısa yazıram da eləmir ki. Bərabərdir. Neçədən ədəddən söhbət gedir? 4 dənə deyil, 1, 2, 3, 4. Bunları toplayıram. 10, üstəgəl 11, üstəgəl 12, üstəgəl 13, bölünsün 4. Elədi 21, 21 üstünə 12, 33, 33 üstünə 13, 46 verdi, eləmi? 46 verəndə sonra 46-nı da 4-ə böləndə 11 tam onda 5 eləyəcək. Yəni neçə dənə ədəddirsə, belə deyək də qırmızı qələmlə göstərək bunun düsturunu. Deməli nə edirik? Cəm bölünsün sayı. Çox asan bir dərsdir. Cəmin saya bölünməsidir. Yaxşı, indi gəlin başlayaq birinci sualdan. Birinci sualın ilk bəndini verib. Gəldik A variantına. Səhifə 88-ə keçdik artıq. Səhifə 88. Qayda 87-də idi, misallar 88-də. Deməli, başladıq. Deyir ki, bizə verilmiş ədədlərin ədəd ortasını tapın. A variantı. Birinci sualdan çox izah eləməyəcəm, çünki asandır. A variantı. 20, 10 və 16. Neyinirdik? 10 ilə 16-nı toplayırıq. Neçə dənə ədədi var uşaqlar? 2 dənə. Bölürəm 2-yə. 26, 2-yə böldüm 13. B variantı. 13 ilə 21. 13 ilə 21-i toplayıram. Neçədən ədəddir? 2 dənə. Bölürəm 2-yə. 34. 34-ü 2-yə böləndə 17. Üçüncülər bunlar asandır. Qoy biraz çox olanlardan izah edeyim. Məsələn, H-ı da izah edeyim, bəs eləyər buradan. H-da. Deməli, kəsr xəttimizi çəkirik. 33. 53. Bir dəqiqə, 53. Plus 4. Plus 0. Üstəgəl 11. 11 üstə 4, 15. 15 üstə 53. 68. Bölünsün 5. Deməli, bunları toplayırıq. Görək nəticə neçə eləyir. 33. Üstə gəlinsin 53. Üstə gəlinsin 15. 101. 101. Bölürük. Neçədən ədədi var? 5 dənə. Bölürəm 5-ə. O da eləyəcək 20 tam onda 2. Bunların hamısı da belədir. Toplayırsınız, neçə dənə bölürsünüz. Toplayırsınız, neçə dənə də bölürsünüz. Yəni, eyni şeylərdə ona görə izah etmirəm. Keçək ikinci suala. Birin axıdır. Yəni, özünüz də biraz yazmağa öyrəşin. İkinci. Bizə deyir ki, kəmiyyətlərin aldığı qiymətlərin ədədi ortasını tapın. Yenə də eyni cür gedəcək. Nömrə 2. Deməli, A variantı. A-sı asandır. De B-ni eləyək. Eyni cürdür. Baxın, toplayacaqsınız. 3-ə böləsiniz. Gəlin B-yi eləyək. 1,3 kilometr. Üstə gəlinsin 2,2 kilometr. Üstə gəlinsin 6,4 kilometr. Üstə gəlinsin 4,1 kilometr. Neçədən ədəd var? 1, 2, 3, 4 dənə. Neçəyə böləcəm? 4-ə.
Şimdi bunları toplasaq 1,3'dən 2,2 verir 3,5 üstə gəl 6,4 üstə gəl 4,1 verir 14'ü. 14'ü də 4 ədədə böləndə eləyəcək 3,5. Deməli bunların ədəd ortası 3,5 imiş. Sonra burada daha çətin görsənən deməli 12, 16 bu asandır. Keçək D variantına. D variantı da maraqlıdır, kəsrləndir. Bunu iki cür işləyə bilərsiniz. Rahat olar ki, tonları kiloqrama çevirəsiniz, amma bir yolluk toplaya da bilərsiniz. Yəni bunların toplanmasına ayrı bir ifadə kimi eləyək. 2-də 1, üstə gəl 5'də 3, üstə gəl 5'də 4, üstə gəl 10'da 1. Ne eləyək? Hər birini 10'a gətirək. Bunu 5'ə vurmalıyam. Bunu 2'yə vurmalıyam. Bunu da 2'yə vurmalıyam. 2'yə vurmalıyam. O da elə 1 kimidir. Olacaq 10'da 5. Üstə gəl 10'da 6. Üstə gəl 10'da 8. Üstə gəl 10'da 1. Bərabərdir. Nə verəcək? 10'da 5 üstünə 6, 11, 11 üstünə 8, 19, 20. 10'da 20, o da verir 2 ton. Yaxşı, bu bunun cəmidir. Hələ ki cəmdəyik. Bizdə neçə ədəd var? 1, 2, 3, 4. 2 tonu da bölürük 4'ə. Bölürük 4'ə. O da eləyir yarım ton. 0,5 ton. Bu bunun D variantı oldu. Bir tane də F'i izah edeyim. Y'si de asandır. Yenə deyirəm, hamısı demək olar eyni getdiyinə görə hərəsindən çətin misallardan bir neçə variant izah edirəm. İndi F variantına baxaq. 4'də 3, üstə gəl 10'da 2. 10'dakini promoy belə yazıram. Üstə gəl 4'də 1. Olacaq belə. Gəlin belə eləyək. 4'də 3 ilə 4'də 1'i toplayanda 4'də 4 eləyir onsuz da. O da 1 deməkdir də. Üstə gəl 10'da 2. Bu 1 saatdır. Bu da 10'da 2. Yəni 1,2 saat eləyəcək. Bu bizim cəmimizdir. İndi neçə ədəd var? 1, 2, 3. Bölürük 3'ə. 1,2'ni bölürəm 3'ə. Eləyir 0,4 saat. Bu da oldu. F variantı da getdi. Keçdi 3-cü suala. Nömrə 3. Qalan bəndlərini özünüz eləyin. Aha. Suallara cavab verin. Aynur riyaziyyat fənni üzrə il ərzində 5 dəfə keçirilən qiymətləndirmədən bu balları almışdır. 74, 89, 63, 96 və 94 bal. Onun ballarının ədəd ortası nə qədərdir? Deməli, yenə başlayırıq. Neçədən ədəddən söhbət gedir? 5 dənə. Onda bura olacaq 5. Yuxarıda yazıram. 74, üstə gəl 89, plus 63, plus 96, üstə gəl 94. Toplayaq indi bunları. 74, üstə gəlsin 89, üstə gəlsin 63, üstə gəl 96, üstə gəl 94. Toplayanda eləyir 416 bal. Bizdə də 5 dənə testdən söhbət gedir deyə bölürük 5'ə. O da eləyir 83, onda 2. Deməli bizim orta balımız 83,2 sayılacaq. Gəldik B variantı. Bu A variantıydı. B variantı. Deyir ki, şirniyyat mağazasında 1-ci həftə 37, 2-ci həftə 43 və 3-cü həftə 52, 4-cü həftə 40 tort satıldı. Bir həftədə orta hesabla neçə tort satıldı? Deməli, 37 bizə neçə dənə məlumat verib? 37, üstə gəlsin 43, üstə gəlsin 52, üstə gəl 40. Bizə 4 həftənin məlumatı var da, düzdür? Bölməliyəm 4'ə. Yazıram belə. 37 üstə gəlsin 43, üstə gəl 52, üstə gəl 40. 172 tort satılıb 4 həftə ərzində. Bizə orta dediyinə görə bölürük 4'ə. O da eləyir cəmi 43 tort. Deməli, ortalama olaraq 43 tort satılıb. Nömrə 4. 4-cü suala baxırıq. Bizə deyir ki, şirniyyat nə idi? Cədvəldə usta əlinin il ərzində aylar üzrə qazandığı pul verilib. Cədvəli görürsünüz. Deyir ki, usta əlinin il ərzində ümumi qazancı nə qədər oldu? Neyləyəcəyik? Qazanc dediyinə görə götürürük. Bu 12 ayın hamısını toplayırıq. 850 üstə gəlsin 1100. Mən bir yazmıram. Siz ta ki dekabr ayına qədər burada cəmi yazırsınız. Üstə gəl 1190.
bərabərdir. 12 ayın hamısını topluyorsunuz. Ben bunu bir dənə kalkülatorda toplayayım, gəlirəm. Deməli, birinci ay yanvar ayı olub 850 plus fevral olub 1100, üstə gəl 1300, üstə 1300 nə idi? 1030, üstə gəl 1400, üstə gəl 1370, üstə gəl 1150, üstə gəl 1240, üstə gəl 1190, üstə gəl 1200, üstə 1220, üstə gəl 1580, üstə gəl 1080, üstə gəl 1190. Deməli, bizim ümumi qazancımız bu 1 il ərzində bu adam 14.400 qədər pul qazanıb. 12 ayda, yenə deyirəm, mən burada yazmadım bir-bir, siz 12 ayda yazarsınız. İkinci şərt deyir ki, usta 50'nin il ərzində orta aylıq. Baxın, bu verdiyi cədvəl neçə ayın məlumatıdır? 12 ayın məlumatı deyil. İndi biz əlimizdəki bu 14.400'ü bölməliyik 12 aya. Çünki mənim əlimdə 12 ayın qrafiki var, cədvəli var. Onu da böləndə 12 yerə aylıq ortalama 1200 qazanıb. Həqiqətən cədvəldəki qiymətlərə fikir verin. Hamısı 1200'dən biraz yuxarı və ya biraz aşağı. Bir dənə yanvar çox fərqlənir də. Qalan hamısı 1200'ə yaxın qiymətlər olur. Gəldik, aha. İndi bu hissədən əslində yeni dərs başlayır. Hə, bu dərsi artıq digər videoda verərəm. Çünki çox olur. Hə, bunu keçərik o birisi videoda. Buradan yeni dərs başlayır ona görə. Yaxşı. Ümid edirəm ki, sizin üçün faydalı oldu. Əgər faydalı oldusa bəyənməyi və rəy yazmağı unutmayın. Hələlik.